Yuxuda arzuman küftəsi yemək daha çox gözlənilən bir işin nəticəsini almaq ilə əlaqələndirilir. Küftənin hazırlanması bir neçə mərhələdən keçdiyi üçün bu yuxu səbir tələb edən bir işin artıq nəticə mərhələsinə çatdığını simvolizə edir. Əgər yuxuda küftəni böyük iştahla yeyirsinizsə, bu uzun müddətdir arzuladığınız bir nəticədən razı qalacağınıza işarə kimi yozulur. Küftəni kəsərkən içliyinin yaxşı görünməsi gizli qalan bir məsələnin sizin xeyrinizə aydınlaşması mənasını daşıya bilər. Başqaları ilə birlikdə küftə yemək ortaq bir işdən fayda əldə etməyə işarədir. Tək başına küftə yemək isə qərar qəbul etməkdə başqasının təsirindən çıxaraq öz yolunuzu seçəcəyinizi göstərə bilər.